Xankəndi Laçın yolundakı aksiya 42 gündür ki, davam edir. Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan ərazilərdə faydalı qazıntı yataqlarının, xüsusilə Qızılbulaq, Qızıl və Dəmirli Mis Malibden yataqlarının qanunsuz istismarına etiraz olaraq ekofəallar və qeyri-hökumət təşkilatlarının təmsilçiləri havanın şaxtalı keçməsinə baxmayaraq aksiyanı davam etdirməkdə israrlıdırlar. Qeyd edək ki, aksiya ötən il dekabrın 12-sindən başlayıb.